Nə tez əllərini üzdün dünyadan, balanı tək qoyub hara getdin sən? Necə yox olurmuş bir anda insan? Elə bil dünyada heç yox imişsən. Günəş qürb etdi, otaq qaraldı, bir anda yox oldun sən xəyal kimi. İndi düşünürəm, səndən nə qaldı? Könlümdə xatirən qara xal kimi. Məni boya başa yetirdin, ana, bizə borclu bildiyi hər zaman səni. Sən məni dünyaya gətirdin, ana, mənsə yola saldım dünyadan səni. Sən mənə beşiydə layla çalmısan, bugün layla çalım sənə mən də mi? Sənin şirin-şirin laylalarını mən sənə qaytarım cənazənlə mi? Yuxun şirin olsun deyərdin mənə, yuxun şirin olsun deyim mi sənə? Gərək mən başına dönəm dolanım, məni həyat üçün yatıran anam, söylə, ölüm üçün necə yatırım səni mən bugün? Bu necə dünyadır, anlamıram mən, cilvəsi cürbəcür, rəngi cürbəcür. Dünən nəfəsi ilə səni isidən, bugün buza dönüb, daşa dönübdür. Bu necə dünyadır, insanoğlunun xəyalı göydədir, özü yerdədir. Sağ ikən çiynində həyatın yükü, öləndə cəsədi çiyinlərdədir. Bu necə dünyadır, bu necə dünya? Ölümü həqiqət, həyatı röya. Dərdimin, qəmimin səndin ortağı. Niyə üz döndərdin? Bəs niyə mənlən? Dərdin mənə gəlsin, deyərdin axı. Niyə dərd caladın dərdimə bəs sən? Anam, heç kəs səni incitməmişdim, mən səni incidən qədər. İndi kimə açım dərdimi bir-bir? Kim mənim dərdimə yanar sən qədər? Evin hər küncündə görünür yerin, gözüm axtarıcıdır ana, ay ana. Nənəm hanı deyir körpə Azərin? Mən nə cavab verim ona, ay ana? Bilmirəm bu ölüm nədir həyat var ikən. Nəfəsin, ay anam, hələ evdədir, özün yer altında daşa dönmüsən. Bugün 7 gün oldu. Anam, 7 gün bizimlə bərabər ağlar otaqlar sənə. Yalnız sənə demək üçün könlümdə nə qədər mənim sözüm var. Kimləri çağıraq bugün 7-yə? Xalalar, bacılar soruşur məndən. Anamdan soruşaq, o bilər deyə sənin otağına üz tuturam mən. Anam, tapşırıldın ana torpağa. Bu ölüm sinəmə çəkdi dağ mənim.
sən mənim arxamda bənzərdin dağa. Elə bil arxamdan uçdu dağ mənim. Qızımın adıdır sənin öz adın. Bu da göz dağıdır mənə bugündə. Son dəfə sən mənə baxıb ağladın. Surətim məzara getdi gözündə. Ömrünü başa vurdun 60 yaşında. 60-ın üstündə durub yaşında. Artıq sənin üçün dayanan zaman mənim üçün dolanır. Gün olur axşam, vaxt keçir, sən məndən uzaqlaşırsan. Mən sənə günbəgün yaxınlaşıram.